İsmin cinsləri. Qadın cinsi. Əgər ismin sonu, yəni sonuncu hərf A hərfi ilə bitirsə, deməli qadın cinsidir. Əgər isim ya hərfi ilə bitirsə, sonuncu hərf ya hərfidirsə, deməli isim qadın cinsindədir. Keçən videoda kişi cinsindən danışanda orada da dedim məhki znakla bitəndə. Elə məhki znakla bitən isimlər var ki, məhki znakla bitir, amma qadın cinsindədir. Gəlin nümunə gətirək. Hansı sözlərdir? Məsələn, ana, mama. Sonu A hərfi ilə bitir. Deməli, qadın cinsidir. Kniga, kitab. Sonu nə ilə bitir? A hərfi ilə bitir. Deməli, hansı cinsdir? Qadın cinsidir. Ailə, semya. Ya hərfi ilə bitir. Deməli, hansı cinsdir? Qadın cinsi. Tiyotya. Hansı cinsdir? Ya hərfi ilə bitir. Qadın cinsi. Məhki znakla bitəndə, məsəl üçün, dver. Qadın cinsindədir. Qapı. Kravat, çarpayı. Qadın cinsindədir. Və yaxud, məsəl üçün, radost, sevinç, sladost, şirniyyat və s. və ilaxır. Yəni, bunların son hərfinə ismin cinsində mütləq fikir verin. Ətraflı danışıq dərsinə bağlı aşağıda məlumat verilib, mütləq baxın.